Şehdaliler, erler ve muharebe veteranlarının müdafiyesi İçtimai Birliği'nin üzvleri olarak hal hazırda Kobustan rayonunda Nabır kentinde Maylon Murad'ı anıt günündeyim, onun yıl dönümündeyim. Burada bizlerle yani kardeşler de burada, dövüş yoldaşlar da buradadır. Biz de şehdaliler, erler ve muharebe veteranlarının müdafiyesi İçtimai Birliği'nin teşkilatının üzvleri olarak şehirde Tahir, sədrimiz Tahir müəllimin göstərişini olarak biz burada hal-hazırda məclisdə yani anım mərasimində iştirak edirik. Oğulluq edim. Ya səni sevirim, sən olur şehit. Ya da ki anana oğulluq edim. Yox edə bilmərəm, layiq deyiləm. Bu sənin məqamın, sənin sağında. Qələbə sevinci, bala etkisi, bütün düşüncələr darmadağındır. Gör necə danışır, gülür bu şəkil. Şehitlər çevrilir vətən sürünə. Bu məzarı almanın, məzarı çəkin. Biraz da mən yatım sənin yerinə. Nə yaxşı ki dəvət aldım, gəldim. Və o şeiri deyəcəm siz üçün. Yazmışam ki, gəlinin toyxınası solmayan, təzə bəyi hələ ata olmayan, Murad kimi nişanəsi qalmayan bütün şəhidlərin bacısıyam mən. 5-6 bacısı olanlarında, Muradı gözündə qalanlarında, can üstə xəyala dalanlarında bütün şəhidlərin bacısıyam mən. Neçə başsız gələn bədənlərində, Muradı gözündə gedənlərində, anası intihar edənlərində bütün şəhidlərin bacısıyam mən. Allah nələr çəkdi bəlalı başım, yanağımda çığır açdı göz yaşım. Təkcə Qədirxan deyil ki, qardaşım, bütün şəhidlərin bacısıyam mən. Adına şirin çay içmədiyimiz, hələ zövcəsini seçmədiyimiz, bəyli libasını biçmədiyimiz bütün şəhidlərin bacısıyam mən. Ömrünün nizamı pozulanların, adı qanı ilə yazılanların, məzarı ürəkdə qazılanların, möhnəti, ağrısı, acısıyam mən, bütün şəhidlərin bacısıyam mən. Nakamlar elə bası oxşayan. Demək istəyirəm ki, şəhidlər ölmür, şəhidlər ölməz. Quran kitabımızda da yazılır, hər kəs də bunu deyir, onların yeri cənnət. Biz şəhid ailələrin, ərlərin və müharibə veteranlarının müdafiəsi İctimai Birliyinin Afyon rayon təşkilatının sədri mən Hacıyev Salih olaraq və bu kəndin oğlu olaraq burada şəhidimizin atası Qumtan dayıya biz də öz hədiyyəmizi vermək istəyirik, kiçik də olsa onu təltif etmək istəyirik. Amma burada bir söz deyə bilərəm ki, mən həmişə eşitmişik ki, tarixən, yəni biz döyüşçülər olaraq 1-ci Qarabağ müharibəsinin iştirakçısı və 2-ci Vətən müharibəsinin iştirakçısı olaraq hər kəs, yəni o şəraiti görməyənlər, qırağda, yəni oradan kənar yerində deyilir ki, Qarabağ cənnətdir, Qarabağ cənnətdir, hər kəs bunu deyir. Amma xeyr, Qarabağda cənnətli bir şey yoxdur. İndiyə nə qədər cənnətli bir iş olmayıb orada. Necə ki, o vaxt ki, 88-dən ki, orada ailə, yəni bu mənfur düşmənlərimiz ki, belə baş qaldırdı. O vaxtdan bəri orada cənnət deyilən bir şey olmayıb. Cənnət inşallah ki, indən sonra o olacaq. Necə ki, ora girəndə həmişə müharibənin adı qanqada olduğu üçün, burada ölüm itim olduğu üçün, orada biz ancaq qanqada, ölüm, necə deyərlər, şəhidlərimizi gördük, yaralılarımızı gördük, qazilərimizi gördük. Burada necə cənnət ola bilər? İnşallah ki, Ali Başkomandanımız, Müzəffər, Ali Başkomandanımız olan İlham Əliyev cənablarının iş bu sahədə, bu ərazidə, Qarabağ deyilən əraziyə ki, necə ki, adımlarını xırda-xırda atarak ancaq burada cənnət yavaş-yavaş bərpa eləyir. İnşallah ki, cənnət indən sonra orada cənnət olacaq. Bəli, indən sonra oraya gedənlər cənnəti indən sonra görəcək orada. Biz burada öz fəxri fərmanımızı, şəhidimizin atasını təqdim etmək istəyirik. Deməli, bu Qarabağ Azərbaycandır. Vətən müharibəsi torpaqlarının azadlığı uğrunda gedən döyüşlərdə igidliklə döyüşən, şəhidlik zirvəsində ucalan şəhidimiz Maylov Murad Gülümxanoğlu.
şəhidliyindən sonra təltif olunur və burada atasına bunu təqdim eləyirik. Gülüm xanəminin xahişini çatdırmaq istəyirəm ki, inşallah ehsan süfrəsi olacaq. Bir dənəsi də var, onu da qoyduk. Allah rəhmət eləsin. Sağ olun. Hamdolsun Allah sağ olsun. Allah bütün gazilerimize sağ sağlığı versin. Amin ya. Şehitlerimize rahmet eylesin. Ben de vatan arkadaşı istiyorum. Ben de öz adımdan sizin karşınızda baş eğerim. Allah rahmet eylesin. Allah rahmet eylesin. Her birinizi salamlayıram. Bu müteber tedbirde bana söz verdiğinize göre teşekkür ediyorum. Allah bütün şehitlerimize rahmet eylesin. Qazilərimizə can sağlığı versin. Bu 44 günlük müharibə bizə keçmişimizi qaytardı. Bu 44 günlük müharibə bizim uzun illər, 30 il həsrətdə olduğumuz torpaqlarımızı qaytardı. Bu 44 günlük müharibə bizə namusumuzu, şərəfimizi, qeyrətimizi qaytardı. Bununla belə bu 44 günlük müharibə çox təəssüf olsun ki, neçə 3000 ananı gözü Allah şahitlərimizə rəhmət eləsin. Amin. Amin. Qazılarımıza can sağlığı versin. Mən o evladıma təqdim edirəm. Allah səbir versin. Allah thank you.